Papa, bayırda bir küley var. Это просто ужас. Ama bu küleyin kaça kaça gelmişim nenen yanına ki sen için tebrik videosu hazır ya. Her ne? Öpürüyü papa sen çoklu çoklu. Azer, Allah saklasın seni valla. Birinci seni Allah saklasın. Allah her şey üstünden olsun. Senin birinci canını sağ eylesin. Hiçbir hastalığı sana yakın gelmesin. Balalarının, nevelerinin, neticelerinin meni kimi kötü yiyesi olasın. Can sağlığıyla. Azar haqqında onu deyə bilərəm ki, biz ilk növbədə bir neçə tərəfdən qohumuq və bunlar öz yerində, amma mən onunla yaxından Moskvada tanış olmuşam, Moskvada o oxuyanda və onun özünü aparmağı, davranışı oxumağı və s. mənə çox xoş gəlib və o gündən sonra da demək, bizim əlaqələrimiz daha da genişlənib. Bir-birimizi yaxşı tanımışıq və mənim ən çox istədiyim demək, qohumlardan biridir. Hətta mən onu öz övladlarımla eyni səviyyədə istəyən adamım. Təbii ki, mən ona hər gün öz dünyamda uğurlar arzuluyorum. Həm işində, həm gücündə, həm ailəsində, həm elmi işlərində və digər onun özünün arzuladığı nə varsa, mən onu Azərin özü üçün arzu edirəm ki, o ona qismət olsun. Ən başlısı sağlam həyat, o kişi mənliyi və ailə xoşbəxtliyi ona arzu edirəm. Azər, böyük oğlan olasan, o gün olsun ki, sənin yüzilliyi keçirək. Allah Taala sənə uzun ömür, can sağlığı versin. Balaların üstündə, ailənin üstündə möhkəm dayaq olasan. O gün olsun ki, bütün ürəyində nə arzular varsa, Allah Taala həyata keçirsin. Bütün də problemlərin varsa, hamısı keçən illərdə qalsın. Öpürəm səni, bir daha böyük oğlan olasın. Dostun kimdir diye sormuşlar. Gedek mi deyince nereye diye sormayandır demiş bir dost. Babam adam gibi adamdır. Babam Turan dünyasında sığınacak bir limandır. İnsanın binlerce arkadaş olabilir. Ama dost bir iki taneyi geçmez. Azer Bey gibi bir dostum olduğu için çok mutluyum. Selamlar. Ой, Азер, поздравляю тебя с днем рождения. Желаю тебе всего-всего самого наилучшего. Счастья, здоровья и успехов. Азер, мэм, салам алейкум. Азер, мэм, совет вақты бізім кәттә cəmaat boş vaxtını itirmək üçün lato oynuyordular. Latoda 55'den 77 çıxanda 55'e partapart 77'ye boşa dəryaz deyirdilər. Sən partapartı bir neçə günə yola salacaqsan gedəcək. Sənə mən qoşa dəryazı da partapartı yola saldığın kimi uğurlu, sağlam, necə varsanız heylə keçirməyi arzulayıram. Sevgili Azər, yeni yaşını təbrik ediyorum. Yeni yaşın sağlık, mutluluk, güzelliklərlə gəlsin inşallah. Azər Bey, nice mutlu yıllara sevdiklerinle, ailenle, sağlık, sıhhat dolu nice mutlu yıllar diliyorum. Saygılarla. Mənim azizim, səni təbrik edirik. Sənə uzun ömür, can sağlığı arzulayırıq. Sən bizim fəxrimizsən. Yenə də təbriklər. Mənim dəyərli qardaşım, səni təbrik edirəm, sənə uzun ömür, can sağlığı arzulayırıq. Ura! Azərə mənə imeninnik, привет из Киева. Всего самого наилучшего. Желаем вам крепкого здоровья, счастья, любви и всего самого наилучшего.
Azer dayı, biz sizi təbrik edirik. Mama. Size bu yeni yaşınızda, size esas can sağlığı her şeyden önce, size ailenizle hoşbəxtlik, hayat yoldaşınızla birbirinize olan məhəbbətiniz, sevginiz heç vaxt bitməməsini arzu edirəm. Daim ailenizin başında olmağınızı, size iş hayatında bol bol uğurlarınızın olmağını, yeni nailiyyətlərinizin olmağını arzu edirəm. 100 yaşlıyın, nəvə nəticə sahibi olun, nəvələrinizin yaxşı işlərini görəsiniz. Azər, təbrik edirəm səni, 100 yaşayasan. Ən əsası sağlıqlı bir ömür yaşayasan. Yeni yaşın sənə bol bol uğur gətirsin. Heç vaxt neyim, necə eləyim deməyəsən. Şansın həmişə bol olsun. Nə ki planlarım var, nə ki arzularım var, bu yeni yaşında, təzə yaşında hamısı həyata keçsin. Yaxşı ki varsan, yaxşı ki doğulmusan və yaxşı ki mənim qardaşımsan. Öpürəm səni çoxlu-çoxlu. Bir daha təbrik edirəm. Günün mübarək, adınının mübarək, adınının mübarək, Azər dayı, adınının mübarək. Sevdikləri ilə xoşbəxt olsunlar. Və bir də bu yaşı indiyə qədər ürəyindəki arzuların bu yaşında həyata keçirsin inşallah. Nankörlərdən, bədnəzərdən uzaq olsun. Mənim sözüm bu qədər. Əziz və hörmətli mənim Azər qardaşım, səni bu möhtəşəm yubiley münasibəti təbrik edirəm. Sənə can sağlığı, ailə saadəti, Allahın mərhəməti, ruhu, bərəkəti sənə və ailəmə nəsib olsun inşallah. Поздравить вас с днем рождения, пожелать в первую очередь здоровья и сказать вам большое спасибо за ваше понимание и за вашу поддержку. Спасибо большое за то, что вы у нас есть, мы вас очень сильно любим. Берегите себя и не болейте. Азер, салам. Сен uzun ömürcan sağlığı arzulayıram. Oyun olsun ki 150 beləyəsən. Ukraynada yadından çıxartma. Herkesə salamlar olsun. Mənim balam, qardaşın qardaşa olan ürək hisslərin sözlə ifadə eləmək çox çətindir. Mən elə bir söz tanımıram ki, onu sözlə ifadə eləmək. Mən Azərə. Şov? Hı? Azər, qardaş, səni doğum günü münasibəti ilə ürəkdən təbrik edirəm. Sənə can sağlığı, uzun ömür arzu edirəm. İstərdim ki, həyatda 100 il yaşayasan və axıra qədər də bax, elə belə insan olasan. Sənə mən yaxşı həyat yoldaşı deyə bilmərəm, çünki bunu Aybəniz xanım bilər. Sənə mən yaxşı ata da deyə bilmərəm, bunu Elnurla Nigar xanım bilər. Amma yaxşı baba olduğu bilirəm, çünki hər dəfə nəvələrindən nəsə danışırsın. Amma sənə mən yaxşı dost, yaxşı insan deyə bilərəm. Artıq 2000, səhv eləmirəmsə, 7-ci ildən ya 2008-ci ildən bugünə qədər mən sənin yaxşı dost, yaxşı insan olmağım dəfələrlə, bəlkə də hər ay, bəlkə də hər saat, bəlkə də hər an şahidi olmuşam. Bax, ona görə də bir də sənə arzu edirəm. 100 yaşayasan və ömrünün axırına qədər elə bu cür gözəl insan, gözəl dost olaraq qalasan. Səni təbrik edirəm, ailən qarışıq, bütün damavoy knişqə ilə bir yerdə hamıza can sağlığı arz edirəm. Aziz dostum Azər, mən səni Sankt-Peterburq şəhərindən salamlayıram, səni yubileyin münasibətlə təbrik edirəm. Sənə həyatda uzun ömür, can sağlığı, işlərində müvəffəqiyyətlər, yaxınlarınla, əzizlərlə, ailənlə birlikdə daha xoş günlər arzulayıram. İnşallah daha böyük yubileylərində görüşərik. Öpürəm, çox sağ ol, təbrik edirəm. Azər, təbrik edirəm. 55 yaş gözəl yaşdır. Özün bilirsən ki, 2 dənə 5-dən ibarətdir, 5 də əla qiymətdir. Bu 55-i 2-yə vurmaq lazımdır, onu oradan atıram. 100 yaşa, sağlam yaşa, ailənlə, balalarınla bir yerdə bir ömür, sağlam həyat sürün. Azər müəllim haqqında çox söz demək olar. Azər müəllimin hər bir insana məxsus olan arzuları var, amma məni sevindirən odur ki, mənim dostum, əziz qardaşım Azər müəllim
maarifçiliğe xüsusi önem verir. O istəyir ki, vətəninin hər bir övladı, hər bir gənci yüksək mədəniyyətə, yüksək təhsilə malik olsun. Mən şəxsən özüm bunu şahidiyəm ki, Azər müəllim bu yolda çox əziyyət çəkibdir. Mənim Azər müəllimə arzum bundan ibarətdir ki, onun mənsub olduğu böyük türk xalqı dünyanın ən böyük mədəniyyətə, ən böyük zəkaya, savada malik övladlarını yetişdirsin və dünyada öz sözünü desin. Mənim təbrik edirəm sizi. Ad gününüz mübarək olsun. Böyük oğlan olasınız. Allah canınızı sağ eləsin. Həmişə var olasınız. Bax belə bizim sevimlimiz olasınız həmişə. Azər müəllim, sizi təbrik edirəm. Uzun ömür, can sağlığı. Var olun hər zaman. Çox istəyirik sizi. Təbriklər. Ayşə təbrik eləsən. Maçələ? Happy birthday Azər müəllim. I wish you all the best. Не яхшы ки сизи танымышык, нече илдер. Киева, азыр желаю тебе всего самого наилучшего, жан саулыгы. Иншаллах, юзүмдүй бересин. Скажи happy birthday. Happy birthday. Дедушка, happy birthday, скажи happy birthday, скажи. Скажи. Пока. Һәр инсан доğulур ва яшыйр. Ама доğulдугун хаяты шарафлы яшамак чатын мәсәлә. Ва яшамыш шарафлы хаят үчүн, өмүр үчүн сөз демек ән гализ мәсәлә. Bugün işimiz çətindir. Bugün ən sevimlimiz, ən doğmamız Azər Şükürovun doğum günüdür. Mən sizi 55 illik tanımıram. Mən sizi 55 ilə yetəcək qədər tanıyıram amma. Çünki ömür yolu şərəflə, vicdanla, sədaqət, vəfa və ən əsası kişiyə məxsus olan hisslərlə, qürurla, məğrurluqla keçmiş insan üçün geriyə dönmək çətin məsələ deyil. Onun keçmişini anlamaq çətin məsələ deyil. Azər müəllim, Rəbbim sizi göylər kimi dirəksiz saxlasın. Dağlar qədər uca olasınız. Sular kimi şəffaf yaşadığınız həyatınız sular qədər axar olsun. Sonsuz olsun. Siz həmişə bizim ürəyimizdəsiniz. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, sizi tanımaq şərəfinə biz də nail olmuşuq. Təbriklər! Azər bəy, təbrik edirəm. Allah taala sizə sağlıqlı uzun ömür versin. Nəvələrinizin üstünə nəysi olmayın. Gözəl gününüzü görə inşallah. Təbrik edirəm. Neçə belə gözəl illərə. Həyatda ən vacib olan şey can sağlığıdır. Onu da sizə də və sizin yaxınlarınıza arzu edirəm. Birinci demək istədim odur ki, bilirəm ki, kimisə kimisə ad günü təbrik edəndə və deyəndə ki, 100 yaşa, sənə bir şey deyərdim ki, bəlkə cəmat 200 yaşa maksadır. Niyə cəmatla ömrünü qısaldırsan? Ona görə belə arzunu təbrikə qoyuram qırağa. Və sənə mən arzu edirəm can sağlığı, uzun ömür, həmişə belə güləliz ol və hər bir problemə belə pozitiv yanaş. Və ən əsas da mən düyməmə bağlamışam. Mənim gözəl papuçkam. Sənə bu videoda hamı nə arzu varsa həyatda, hamı sənin üçün arzulayıb. Can sağlığı, ailən başdan əksik olmayasan, itədə itəbə. Amma mən sənin üçün arzulamaq, arzu etmək istəmirəm. Mən sənə təşəkkür etmək istəyirəm. Təşəkkür etmək istəyirəm ki, sən bizim ailəmizin başındasın. Təşəkkür etmək istəyirəm ki, sən varsan. Təşəkkür etmək istəyirəm ki, sən doğulmusan. Balaca bir nüansa da toxunacağam. Nəbəmi video çəkəndə demişdi ki, mən bilmirəm Azər necə həyat yoldaşıdır. Onu mən də deyə bilmərəm. Bir də demişdi, mən bilmirəm necə atadır. Bax, buna demək istəyirəm ki, nəbəmi, mən papam. Onun kimisi yoxdur. Hamının atası, hamının valideyni ona əzizdir. Amma mənim papam kimi, mənim valideynlərim kimi heç kim yoxdur. Və çox sağ ol ki, mənim papamsan. Çox sağ ol ki, həmişə yanımdasan. Və bu momentdə xahiş edirəm, yanımda ol ki, səni öpüb qucaqlaya biləm. Sənə əsas can sağlığı arzu edirəm. Dinlədiyin bütün diləklərinin, arzularının, amallarının gerçək olmasını diləyirəm. Nə yaxşı ki, varımsan, nə yaxşı ki, həyatımızdasan. Yaşa, sev, gül. Thank you.
на тебя смотрю с улыбкой, так похожи мы с тобой. Для меня ты самый близкий, самый добрый и родной. Ты глазам своим не веришь, стала взрослой дочь твоя. Я хочу сказать спасибо, папа, я люблю тебя. Стала взрослой я уже, но ребенок я в душе. Взрослая уже.